Heç nə olmaz kimi də gəlib burada saxlayıb maşın qadağa olunmuş yerdə. Bir müddət öncə dəniz kənarında avtomobillə iti vuran şəxslə bağlı qanuni ölçü götürülüb. Dəniz kənarında avtomobillə heyvanın vurularaq rəhimsiz rəftara məruz qalması ilə bağlı fakt araşdırılıb. Sosial şəbəkələrdə paylaşılan görüntülərdə heyvana yardım etmək əvəzinə şəxsin istirahətinə davam etməsini əks etdirən video görüntülər müzakirələrə səbəb olub. Həmin görüntülər hüquq mühafizə orqanları tərəfindən araşdırılıb. Əməli törədən Cəlal Səlimov müəyyən olunub və barəsində İnzibati Xətalar Məcəlləsinin 274-cü maddəsinə əsasən protokol tərtib olunub. Faktı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı Nurlan Əliyev təsdiq edib.